بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أتن مجلس لرمزة هفت لرداء Dedim ki, bazı insanlar, bir iddia insanlardan öz əməlləriyle səbəb olurlar ki, Allah'ın rəhmətindən onlar binəsib olsunlar. Qiyamətin günündə Allah onlara qəzəb ilə baxır. Onlarla danışmır. Və la yənduru iləyhim, onlara baxmır. Bu insanlar özləri bir işler görürler ki, o işler sebep olur ki, bunlar bilenci bir azaba özlerin giriftar edirler. O emellerden neçe tane ki okumuşuz, biri de budur ki, insan başka insanlarla üzde bir cür, arkada başka cür, dilde bir cür, emelde başka cür. Bu emelden Allah'ın azığı gelir. Kur'an'da bu əməlin adına nifaq deyilir. Və belə bir insana münafiq deyilir. Kur'an'ın ayələrində münafiqlərin barəsində və onların sifətlərində oxumuşuq. Əziz İslam Peyğəmbəri də bizim üçün onların sifətlərindən danışır. O sifətlərdən budur ki, əmanət məsələsi münafiqin yanında mühüm deyil. Amma mümin yox. Mümin üçün əmanət mühümdür. Az çox, fərqi yoxdur. Kim olur olsun, fərqi yoxdur. Dilindən asılı olmayaraq, rəngindən asılı olmayaraq, uzaq yaxınlığın nəzərə almayaraq, buyurur əmanət, əmanətdir. Mömin ilə münafiqin
terkilerinden biri odur ki, mümin emanette dakikti ama münafık lakeydi. Münafike çok da terkilerdir ki, bu emanetti yoksa yok. İslam peygamberi buyurur, selasun melkul nefihi kâne münafıken. Bu hadis çok zikrolur. Hem peygamberimiz defelerde bu hadisi zikrediniz ve hem öbürsi mesumlar, imamlarımız bu hadisin barisinde geniş tövbet edirler. Hazret buyurur, üç tane emel sayıram size ki eğer bu emeller bir insanda görsense ona münafık demek olar. Onları sayır. Buyurur, fergi yok deyin. Ve insame ve salla, namaz kılan da olsa, oruç tutan da olsa, namaz kılır, ne olsun ki namaz kılır? Oruç tutur, ne olsun ki oruç tutur? Buyurur, eğer bu sıfatları onda gördün, ona münafık demek ola, namaz kılan da olsa. O nedir? Buyurur, o özü hayal edir ki, Müslümandır. Hayal edir ki, Müslümandır. Özün Müslüman bilir. Ama o cür değil. O ne değil? İzde ettumine hâlı. Biri bu da ki, eğer biri ona itibar edilir, biri ona inanır, getirir bir şey ona tapşırır. Eğer o tapşırıkta, o emanette bu insan hıyanet edilse, buyurur, o ele bilir ki mümindir. O elerdir mümini. Öz namazı onu anladır. Öz tuttuğu oruç onu anladır. Yok. Bak. Dakik olmak lazımdır ki. Emanet. Nisa suresinin 58. ayetinde buyurur, İnne Allahe ye'murukum اَنْ تُعَدُّ الْاَمَانَاتِ اِلَى اَهْلِهَا. Yani açık, aydın. Görürsen, hiçbir karanlık söz yoktur burada. Buyurur, Allah size emir verir. Buyurur ki, emanetleri öz yiyesine kaytarın. Nece verir, o tür kaytarın. Demir, eğer Müslüman olsa, demir eğer mümin olsa, demir namaz kılandı yoksa yok, emaneti öz ehline, yiyesine gider. İndi yiyesi kimdi, o sana aittir. Pis adamdi, sana aittir. Her kimdi, emanet tapşırıp, emaneti gider. Bu halde nazil olur, bu ayet. Harda nazil olsa yakışı değil. Peygamber girip Mekke'ye, Medine'den gelir, müddet keçir, Mekke'den çıkan vaxtın yadına sal, necə çıkmıştı, indi necə əzəmətle qayıdır Mekke'ye, bir zaman Mekke'den necə çıxdı, Ali Aleyhisselam onun yerinde yattı. Ta geceyle hazret çıksın, tutup öldürmesinler. İndi kaydır, fatihli, indi kaydır, iktidarla kaydır, geldi girdi Mekke'ye. Kabe mükeddes mekandı. O vaxta mükeddes idi Kabe. Hatta müşriklerin de içinde Kabe bir müqəddəs məkanıdır. Və
Ve Kabe'nin o vaxta kapısı vardı. İndi de kapısı var. Bir nəfər də təyin edirdilər ki, o qapının haçarın bir nəfərə verərdilər. Bir möhtərəm adam o haçarı saxlayardı. İndi Peyğəmbər qayıdıb Məkkədədir, soruşdu ki, Kəbənin qapısının haçarı kimdədir? Dedilər, ya Rəsuləllah, Osman ibn-i Təlhə. Haçar ondadır, haçardar da odur. Həzrət onu çağırdı. Buyurdu, Kəbənin haçarımdır. Nə edirəm? Gedirəm, atam. Nə qədər büt var hamısını tökəndirlər. Ora Allahın evidir. Bütlərin yox. Həzrət haçarı aldı, getdi möminlərlə, açdı qapını, nə qədər büt vardı orada, gətirib aslayırdılar, gətirib qoyurdular, içəridə, bayırda, nə qədər büt vardı, onların hamısını təmizlədi. Peyğəmbərin əmisi Əbbas dedi, yaxşı Məmmeddi, mən istifadə edim bundan. Gəldi, qardaşı orada Peyğəmbərdi, indi biz öz dilimizlə desək, deyir, dayı öz adamın, deyir. Gəldi, dedi ki, ya Rəsuləllah, bir xaiş, təklif, bəli buyur, dedi, haçarı ver, mən saxlayayım. Haçarı ver, mən saxlayayım. Ama baxdı ona, bu ayənin oxudu, ondan sonra haçarı qaytardı Osman ibn-i Təlhiyyə. Ondan almışdı. Dedi, İnnəllâhə yəmurukum ən tuəbdül əmanati ilə əhliyə. Mən ondan əmanət aldım bu haçarı, nə lazım idi elədim və qaytardı, verdi onun özünə. Gör, Kəbənin haçarından mühüm, amma Peyğəmbərin əməli hüccətdir. Peyğəmbərin sözü, əməli, hərəkəti, danışığı, onlar hamısı sənəddir, subuddir, yazılır. Və bütün möminlərə hüccətdir. Möminun surəsinin 8-ci ayəsində buyurur, وَالَّذِينَهُمْ لِأَمَانَاتِهِمْ وَعَهْدِهِمْ رَعُونَ Möminlərin sifətləri sayır. Oxuyun Möminun suresi. Görün ne de geçenç? قَدْ أَفْلَحَ الْمُؤْمِنُونَ Belə başlayır ayet. Möminlər xoşbaxtlardılar. Kimdir olan? Ondan bir-bir sayır. Namazlarında belə olanlar, sözləri belədir, hərəkətləri belədir, deyir, belə, ta gəlir çatır bura ki, vəllədinəhum li-əmanatihim. Buyurur, vəllədinəhum li-əmanatihim və əhdihim la'un. Onlar dəqiqdirlər. Əmanət ki alırlar, onu qaytarırlar. Peygamber buyurur, La tenduru ila kisreti salatihim ve sovnihim. Bakma cemaatin çok namaz kılmalına. Geceni seherden namaz kılır. Her gün oruç tutur. Ve kisreti ve harptı. Her il hadde gedir. Vel me'ruf. Bunlara bakma. Ve tentenedihim billeyl. Gecələr səccadə açır, təsbih qoyur, Kərbəla möhürü qoyur, başlayır namaza. Deyir, onlara baxmayın. Və lakin unduru ilə ədail əmanə. Baxın, görün, əmanətdə necədir bu adam? Namazdan mühüm bir şey yoxdur ki. Namazdan mühüm bir şey yox. Buyurur, əgər qiyamətin günündə bir insanın namazı qəbul olmasa,
Ebu Kubeys dağı boyda kızını Allah yolunda bu insan paylasa hayli yok. Evvel namaz, ondan sonra kendi göre kime yakışını verirsen. Seni göndermemiştim ki cemaata kızıl paylasan. Cemaatın ruhcusu benim elimde. Seni göndermiştim, bana ibadet edersen. Eğer ibadetin, namazın düzdü, o birisi de kabul değil. Eğer o yok değil, o birisinin de hiç bakmayacaklar. Ta görürler, Ebu Kubeys boyda değil, yoksa yok. Ona göre de diyor ki bak, namaz evvela mühim mi değil? Ama Peygamber buyurur, namazına bakma. Gör, eda-i emanet necədir bunda? Aldığı kimin qaytarır, yoksa yok. Hazret buyurur İslam Peygamberi, men hane emaneten fid dünya. Eğer insan öz hayatında emanette hiyanet edilirse, velen yeruddeha ila ehliha ve emaneti öz ehline yiyesine kaytarmır, summe edrekehul maut, eğer bu adam böyle ölse, maute ala gayri milleti, benim dinimde ölmüyor. Benim dinimde değil mi? Benim dinim böyle diyor. Ve yelkellâh ve huve aleyhi gafan. Dünyanı değişir, halbuki Allah buna gazap edilir. Gazap ile bakır. Çünkü emanete bu hıyanet edilir. Ona göre de Ali Aleyhisselam buyurur. وَلَا تَخُنْ مَنِ اِتَمَنَكْ وَاِنْ خَانَكْ وَلَا تُرْضِعْ سِرَّهْ وَاِنْ اَزَاعَ سِرَّكْ. Biri sana hıyanet etti. Ona vermiştin mesela $1000 saklasın, yedi, üstünden biraz daha su içti. İndi ayyam dolanıp, bir günde o sana emanet getirir, tapşırır. Sen de diyorsan ki yaxşı oldu. Hazret buyurur, o sana hıyanet etmişti, sen ona hıyanet etme. Hatta o sana hıyanet etmişse de, yine sen hıyanet etme. Senin sözlüğü danışır, senin sözlüğü asır, bir anda o yanda değil. Ama indi onun bir sizi var senin yanında. Sen onu atma. Allah eyblerin üstün örtendi. Sen de övbeş Allah'tan bu sıfatı. Eyblerin öv. Görürsen eybi var, bilirsen eybi var, danışma. Atma sizi. O da emanetti. Hadiste var, bir eğer birbiriyle danışandan o yan bir yana bakıp bir söz dese, o sözü kesir de demeye ihtiyarım yok. O yan bir yana bakmağından birinde ki bu istemir biri eşit olmaz. Eğer değil biri sana danışır, danışa danışa birden bir kelime ya iki kelime diyende ağzın yakınlaştırdı sana dediği, onu ihtiyarım yok diyesen. Çünkü o vasıtayla bilindirdi ki bu söz sana emanet tapşırdı. Buyurur, eğer bir adam seninle danışır, geldi bir yere çattı ki orada biraz yavaş geliyor. Bağlaca sesim aldı. Buyurur, onu da demeye ihtiyarım yoktu. Çünkü o alamet için istemir bu sözü başkası için. Oradan emanetti. Ona göre de buyurur ki bak, bu imamlar, peygamberler de böyleydi.
ve hamilen de danışanlar böyle danışırdılar. Abdurrahman bir nefer insandı. Deyir ki, atam rahmete gitti. İmam Sadık Aleyhisselam'ın vaxtında. Deyir, atam rahmete gitti. Atamın bir dostu var idi. Gece geldi bize, baş dağılığına. Geldi, oturdu, o yandan, bir yandan danıştık. Dedi, necədir vəziyyətin? Atomdan nə qaldı sənə? Deyir, dedim ki, Peçsa, Abdullah ibn Səbabə. Səbabənin oğlu idi, Səbabə rəhmətə gedib. Abdurrahman onun oğlu, deyir, atamın dostu məndən soruşdu ki, nə qaldı sənə atomdan, Səbabədən? Deyir, dedim ki, ağa, heç zat qalmadı. Deyir, dedi ki, onda gəl bir iş görək də, mən sənin atı olan dost tuturum. Onunla yaxın dost tuturuz biz. İndi ki, sənə heç zat qalmayıb, sənin də vəziyyətin ağırdı, mən sənə 1000 dirhəm verim, onu əlində maya kimi saxla. Onunla alver elə, pul qazan, qazandı sənin. Hər vaxt olsa, mənim 1000 dirhəmimi verərsən. Nə yaxşı, çox sağ ol. Deyir, gətirdi, verdi. Mən də anamla danışdım, anam çox şad oldu. Ki, beləmsi bir iş oldu, biz üçün yaxşı olar. Deyir, mən də başladım, ondan alver elədim. Ta bir zaman keçdi. Vəziyyətim yaxşılaşıb, imkanım çoxalıb, maddi vəziyyətim inkişaf eləyib, ta ki, fikirləşdim ki, mən həddə gedim. Anamla danışdım, anam dedi ki, onda apar o əminin pulun qaytar. Getdim atamın dostunun yanına, halını soruşdum, təşəkkür elədim, onun pulun qaytardım, dedim, indi imkanım var, bu ildə həddə getmək istəyirəm. Deyir, o da iltimas bulasın dedi, mən də düşdüm yola, getdim həccə. Həccə qılandan sonra qaydanda gəldim Mədinədə, necə nəfər edik, hamımız dedik gedək İmam Sadiq Əleyhissalamı ziyarət edək. İmam Sadiq Əleyhissalamın həyatında. Deyir, gəldik, Həzrətin evinə daxil olduq, oturmuşduq, ağanı ziyarət elədik, mən hamıdan balacaydım, axırda əyləşdim. Həzrət onlarla bir-bir danışdı, hal soruşdu, nə var, nə yox elədi, tahin ki, növbə çatdı mənə. Deyir, mənə növbə çatanda mənim halımı soruşdu, sən nə var, nə yox? Dedim ki, ana, mən Səbabənin oğluyam, mən Abdurrahmanam. Deyir, ağa tanıyırdı, dedim, necədir Səbabə? Dedim, rəhmətə gedi. Ağa, ona Allahdan rəhmət istədi, dua elə. Ondan sonra dedi ki, vəziyyətin necədir? Deyir, danışdım. Dedim, vəziyyətim yaxşı döyürdü, atamın bir dostu vardı, o gəldi, belə, belə, belə danışdım. İndi də həddə gəlmişəm. Deyir, mən sözü bura çatdıranda ki, o mənə pul vermişdi, mənim vəziyyətim yaxşılaşdı, həddə gəlmişəm, ağa dedi, dayan, dayandım. Dedi, bəs onun pulu dedim, qaytardım. Yəni, ağa elədi ki, onun pulunu vermədən, qaytarmadan bu həddə gəlir. Dayı gözləmədi bu sözün qutara. Dedi, bəs onun pulu deyir, dedim ki, ağa, mən onu getdim yanına. Qaytardım, təşəkkür elədim, ondan sonra həddə gəldim. Deyir, ağa mənə dedi ki, hə, indi yox. Yəni, bax, indi də elədir ki, möminlikə qəbul oldu. Elədir ki, də möminlərin dərgətində dayanıdır. Sonra deyir, ağa mənə dedi ki, Abdurrahman, istəyirsən sənə bir vəsiyyət edeyim? Deyir, dedim, ağa buyur, biz hamımız istəyiriz, sən bir şey buyurasan, biz ondan istifadə edəyək. Deyir, buyurdu ki, əleykəm, biz sidq el hədis və əda el əmanə. Sənə iki şey tapşırıram. Biri düz danış,
biri de emanette zerre kadar da olsa hıyanet eleme. Eğer böyle olsa bütün halkın mallarında sen şerik olacaksın. Bir ben kulağı bastım, sıktım. Geldim. Hazretin vesiyeti sığa kimin kulaklarındadır. Emel edirem, deyir çok az zamanın içerisinde Allah o kadar bana imkan verdi ki bir ilin içinde 300 bin dirhem zekat verdi. Ondan sonra dedim ki peygamberin oğlu Allah'ın hücceti hakikaten düz dedi ki eğer bunları eləsin bütün insanların mallarında sen şerif olacaksın. Deyir böyle oldu. Fərqi yoxdur. Pis adam, yaxşı adam. Kafir olsun. Hər kim onun olsun. Buyurur, əmanətdə xiyanət olmaz. Hətta kafir. İmam-ı Sadiq, İmam-ı Səccad əleyhissalam hədislər buyurur, əgər şimr, şimrdə pis adam yoxdur. Əgər şimr gətirə, o kılıncla ki Hüseyin'in başını kesip, onu benim yanımda emanet koyan, Hazret buyurur, ben onda da hıyanet edemem. Çünkü emanet mühim. Heyber meselesinde 1300 neferinden peygamber Medine'den çıktı Heyber'e. Muharibada bilirsiniz ki Ali Aleyhisselam geldi, Xeyber meselesini həll edirdi. Deyir, bir neçə gün keçib, hələ məsələ həll olmayıb, nə mənə gətirmişdik qutarıb. Heç zat yoxdur yeməyə. Mədinədən də təxminən 30 kilometr uzaqdır. 1300 nəfər neçə gün qalıblar, qabda su aparmaqla nə qədər su aparacaqsan. Deyir, bir nəfər çoban gəldi, Peygamberin yanına qara bir çoban idi. Yahudilərin qoyunların manların otarırdı. Gəldi Peygamberin yanına deyəsən elə orada iman gətirmişdi. Ondan sonra gördü vəziyyət yaxşıdır. Maddi vəziyyət pisdir. Heç də yox deyilməyə. Sonra dedi ki, ya Resulallah, icazə ver, mən bu qoyunların hamısını bağışlayayım sizə. İndi mən bilmirəm ki, o istəyirdi onu bağışlasın, sonra özü geçsin, alsın, versin, neynəsin, o burada yoxdur hədisin içərisində. Deyir Peyğəmbər baxdı, görür, o buna rəhmi gəlir də, yəni müsəlmanlar adından ölməsin deyə, mən bunları verirəm sizə. Aha buyurdu ki, axı onlar sənin əlində əmanətdir. Sən xalqın əmanəti necə verirsən müsəlmanlara? Sən yaxşılıq eləmirsən, özündən yaxşılıq elə. Cibindən yaxşılıq elə. Var yaxşılıq elə, yoxdur dua elə. Sən başqasının balı əmanət diyorsan. Əmanət mühümdür. Münafiq insanların barəsində əmanət mühümdür. Amma möminlərə əmanət çox mühümdür. Hazreti Ali Aleyhisselam əmanətdə əmanətdardır. Çox dəqiqdir əmanətdə. Amma mən bir hədisdə deyim, xanım Fatıma Zəhranın şəhadət günləridir. Sabahları xanım Fatıma Zəhranın şəhadət günüdür. Bir hədis oxuyurdum, yadıma düşdü ki, elə bu hədisi burada da oxuyur. Hazret emanette çok dert idi. Ama tarihte yazırlar ki bir emanet onun elindeydi. Onun barisinde hıyanet oldu. Hazret onu salamat ehline kaydırabilmedi. O hansı emanet idi? Peygamberin kızı Ali Aleyhisselam'ın elinde emanet idi.
gecə vaxtıdır, gətirib cənazənin meyidi istəyir dəfnini. Harada dəfn edir, onu bilmirəm. Onu Allah istəmir ki, bilsinlər. Niyə istəmir? Tüm Zəhranın vəsiyyəti. Əli Əleyhissalama tapşırdı ki, mən istəmirəm ki, mənim qəbrim bilinsin. Mən istəmirəm, onlar ki, mənim möhsünümü siktilədilər, öldürdülər. Onlar ki, mənim qapımı yandırıblar. Mən istəmirəm, onlar gəlib mənim meydimə namaz qılmaqla özlərini ağır qazanarlar. Mən istəmirəm. Ona görə də Əli Əleyhissalam o vəsiyyətə əməl elədi, Allah da o vəsiyyətə əməl elədi. İstəmir ki, Zəhranın qəbri bilinsin. İndi də bilinmir. Fəqidədir. Bilinmir ki, Peyğəmbərin öz kənarındadır. Bilinmir ki, mənbər ilə Peyğəmbərin qəbrinin ortalığındadır. Amma Mədinədədir. Mədiniyə gedənlər gedirlər, Peyğəmbəri ziyarət edirlər, Zəhranı da ziyarət edirlər, amma qəbri tapa bilmirlər ki, Zəhranın qəbri haradadır. Həzrət gəlib, gecə yarısı istir Zəhranı dəfn edəsin. Xəlvət gecədir, çox adam yoxdur. 4-5 nəfər adam var, Həsən, Hüseyn, Səlman, belə-belə. 4-5 nəfər adam var ki, bəzi yerdə yazdıqlar 7 nəfər vardı. Gizlincə Peyğəmbərin qızın Əli dəfn eləyir. Dayandı, istəyir ki, versin. Bəzi yerdə yazdıqlar ki, Əli əleyhissalamın gözlərinə qəbrin içində bir cüt əl görsəndi. Yəni, Peyğəmbər öz qızın aldı əlində. Amma Əli Əleyhissalam salam verir. Əs-salamu aleyk, ya Rəsuləllah. Ənni və ən ibnətik. Peyğəmbər, sənə məndən də salam olsun, qızından da salam olsun. Ən nazilə fi cəvarik. Gətirdim, sənə onu təhvil verirəm. Və səriətin lihaqibik. Hamıdan tez bu qız gəldi sənə qoşuldu. Çox da fasilə düşmədi. Amma ya Rəsuləllah, gəllə ən səfiyyətikə səbri. Qızın barəsində səbrim qutardı. Day dözə bilmirəm. Səbrim azaldı. İnna lillah və inna iləyhi raciun. Əli Əleyhissalam deyir. Ondan sonra deyir ki, Bələqəd isturci ətil vədiyə, ya Rəsuləllah, əmanətiyi qaytardım sənə. Amma aldığım kimi, mən alanda bunun qabırqaları sarıb. Mən alanda bunun qabırqaları səlamət idi. Mən alanda Zəhranın qorusunu söyləyirdim. Amma sənə qaytarəndə, belə qaytarəndə. Ondan sonra dəfn elədi, evə getmədi. Sahabələrə dedi, siz getməyiniz. Amma mən getməyiniz. Onları getmirlər ki, alanı da aparsınlar. Ana dayandı Zəhranın qəbrinin üstündə. Neçə kəlmə də Zəhranın qanışdı. Dedi Zəhra, mən gedirəm. Amma səni qoydum qəbrə, indi mələkələr gəlib səndən soruşacaqlar. Sənin Allahından soruşacaqlar, Peyğəmbərindən soruşacaqlar. Onlara cavab verərsən. Şirin dilin həqiqəti izhar edən zaman. Allah ilə Peyğəmbərə iqrar edən zaman. Növbət çatar imamıvə, ey can-ı cavidan, elə ki əlini səndən soruşdular, məzlum əlini qəbrinin üstündə vermişəm. Peyğəmbərin imamim
o da benim kabrimin üstünde ağlayır. Benim imamım odur. İnna lillahi ve inna ileyhi raciun. Allahümme inna nes'eluke ve ned'uke bismike el-azim el-a'zem el-a'z el-ecel el-ekrem ve biz-zehra'i ya Allah. Ya Allahu, ya Allahu, ya Allah. Ya Allahu, ya Allahu, ya Allah. Ya Allahu, ya Allahu, ya Allah. İlahi ellerizine umid getirme. İlahi amin diyen dilleri dal öldürme. İlahi ölenlerin zihariki rahmet ile. İlahi akıbetimizi hatmi bi hayr ile. İlahi günahlarımıza kelem-i affiçe. İlahi bizi bağışlamamış kebre aparma. Kerbelai elememiş öldürme. Dünya ve ahiret Kur'an'dan ehli beytiden bizi ayırma. Ferdigara ölen güne kimi ruzi helal bi minnet merhamet ile. Ferdigara izzetimizi elimizden alma. Ferdigara müselmanlara hizmet edenleri mensur ile. Kıyamet edenleri zelil ile. İzzet ve hastalarımıza şefa ve keramet ile. İltiması dua diyenler hacetlerini reva ile. Perverdigara seni and verir hanım Zehra'nın ahir saatlerine, ahir saatlerimizde hanım Zehra'nın nur-i vilayetinden bizi ayrı salma. İmam-ı zamanımızı bizden razı ile. Mübarek olan cemalinin ziyareti bize nasip ile. Bizim o Hazretin askerlerinden karar ver. Huzurunda ta'cil ile. Muhammed'in ve âli ve bihakki suretil mübareketil fatihati ma'as-salavat.